Kanalımıza hoş gelmişsiniz. Hörmətli izleyiciler, sizden xahişim videonu izlerken beğeni fikirlerinizi yazın. Önceden teşekkürümüzü bildiririk. Müğənni Vəfa Şərifova İsmayılı rayonunda keçirilən bayram şənliyində iştirak edib. Xəbər verir ki, rayon sakinleri karşısında konsert veren sənətçi tamaşaçı sevgisi ilə əhatələnib. İzləyicilər arasında rayonun icra başçısı Nahid Bağırov da olub. Vəfa Şərifova səhnədəki çıxışından sonra onunla görüşüb. Müğənninin icra başçısı ilə səmimi söhbəti sosial şəbəkələrdə gündəm yaradıb. Sözü gedən görüntünü təqdim edirik. Mənim minnətdarım başımızın çatdı. Çox maşallah oldu. Qaldı bizə. Amma özünü bəla salmışdı. Yox, bu xalqın istəyi. Gördünüz, bax, siz sonra demək ki, cəmaat hamısı gəldi, şənləndi. Elə siz o gözəlliyiniz bəs edir, nəfəssiz bəs edir. Mən də elə, bax,